Salam olsun benim sevgili milletime, güzel halkıma. Azizlerim, bugün sizlere ulu borçalımın ağır ellerinden biri olan öz görkemli ziyalıları, ustad aşıkları, şairleri, igid, mert, oğul ve kızları olan ağır kepenekçi elinin şair oğlu Nasreddin Müellim Musayev'in Olaydı adlı bir şiirini paylaşıram benim əzizlərim. Nasreddin Müellim yazır ki, zaman geri dönen döy bir de uşaq olmağa. Qayğısız günler görüp gəmdən uzaq olmağa. Yay fəsli qoynunda gedib qonaq olmağa. Buz bulaqlı bir yaylaq, bir sərin dağ olaydı. Anam tezdən verərdi şirin çayla qaymağı. Heç doymurdum yeməkdən yuxa ilə quymağı. Atam da öyrətmişdi toğlu kəsib soymağı. Bir an yaddan çıxmayan ötən xoş çağ olaydı. Ay oğul, ay kız deyip haraylayan, səsləyən, bir körpə quzu kimi tumarlayan, bəsləyən, gecə gündüz çalışıb bizim üçün işləyən o zəhmətkeş atamız, anamız sağ olaydı. Ömür su kimi axır dayanmadan ey insan, kıl namazı, duanı əsirgəmə Tanrıdan. Ağ kəfənə bükürlər biz köçəndə dünyadan. Kaş o biri dünyada üzümümüz ağ olaydı. Kaş o biri dünyada üzümümüz ağ olaydı. Sağ olun dostlar, var olun.